Kim məhkəmə prosesi nəyə görə etdi? Valla o xuliqanlıqla bağlı ki, güya Binəqədi məhkəməsində xuliqanlıq eləmişəm. Bunlar bu işi uzada aparıb, məqsədləri məni hövsələdən çıxardıb, hansısa bir cinayətə sövq etməkdir, başqa bir şey yoxdur. Elə olmasa, işçilər hamısı Binəqədi məhkəməsindədir. Bunları gətirərlər də. Rəşad Əliyev burada oturubdur, hakim. Əsas şahid haqqında akt yazan həmin o Rəşad Əliyevdir. Bu da burada məhkəmə zalında. Gəlin ifadə verir. İstintaqda da müstəntiqin aktı var ki, məhkəmə işçilərini nə qədər üzləşməyə çağırıb, məndən gəlməyiblər. Elə də məhkəməyə gəlməyirlər. Ona görə ki, saxta bir işdir, qurublar. Onun arxasında durmaq da lazımdır axı. Bəs nə gözləyirsiniz? Vallahi nə desəz? Nə desəz? Dərəbəylik olan yerdə nə desəz gözləyirəm.